Salam değerli müştərilər, hər vaxtınız xeyir olsun. Yeni bir bina evi çəkib sizə təqdim edirik. Xırdalanda Prospekt yolunun kənarında 4 mərtəbəli binanın 2-ci mərtəbəsində 62 kvadrat metrdən ibarət orijinal 2 otaqlı mənzildir. Sənəd kupçadır. Binada tam yaşayış var. Evin isitmə sistemi kombidir. Burada yerləşir qonaq otağı. Qonaq otağının qarşı hissəsində eyvanı var. Burada eyvanıdır. Eyvan deməli plastik pəncərə ilə bağlanıbdır. Kombin aparatının quraşdırılması üçün yer qoyulub. Döşəməsi parketdir. Burada yerləşir mətbəxi. Qiymət çox uyğun qiymətdir. 49.500 manat 62 kvadrat metr ev üçün çox yaxşı qiymət. Burada da yerləşir mənzilin yataq otağı. Və hamam tualet. Burada da hamam tualet. Ətraflı məlumat əldə etmək istəsəniz YouTube kanalımıza abunə olun və bizi Instagram səhifəmizdə izləyin. Bugünə bu qədər. Təşəkkür edirik. Sağ olun.